tamaşaçılarımız artıq həbs xəbərlərinə, vəzifəli şəxslər həbs olundu deyə verilən anonslara o qədər də əvvəlki qədər təşnə yanaşmırlar. O hayküylü həbslər olanda icra başçıları həbs olunanda bir başqa dəyişiklik gözləyirdilər. Dəyişikliyə gözləntilərin və ümidlərin bir qədər azaldığı hiss olunur. Haqlıdırmı vətəndaşımız bu ümidlərini? Aslında bu məsələdə vətəndaş haqlıdır. Ona görə ki, hər hansı bir həbs bizim üçün hədəf deyil. Həbs olunan ailəsi var, uşağı var, cəmiyyətdə müəyyən təcrid olunan insanların olması deməkdir. Amma bizdə bütövlükdə sistemin doğru işləməsi məsələsi önəmlidir. Xatırlayırsınız, ötən məclisdə mən söylədim, o həbs olunan icra başçıları var, çıxardılan. Onların yerinə bir qisminə təyinat yoxdur. Amma həmin rayonlarda normal idarə etmə gedir. Hər hansı bir şəkildə icra başçısı olmadığına görə qanunsuz əməllərə də heç kimi təhrik eləyən yoxdur, hansısa kimdənsə nəsə tələb eləyən yoxdur, şikayətlər də azalır. Bu nə deməkdir? Demək, biz sistemi doğru işlətməliyik. Baxın, indi həbslərlə bağlı söhbət elədiniz, bir dəfə də onu vurguladım ki, bu Məlik Məmmədləri tutmaqla məsələ həll olunmur, divləri tutmaq lazımdır. Yəni necə ki, məsələn, Müdafiə Nazirliyində 6 eşolonda 5 nəfər, 6 nəfər həbs olunur. Nə olsun? Yəni bunlar əmr icra ediblər. Ya keçmiş Milli Təhlükəsizlik Nazirliyi misalında biz gördük. Əsas əmri verən adam kənarda qalır, amma digər əmri icra edənlər daxili həbs olunur. Bunun biraz ədalət tərəfi önəmlidir. İkinci dəfə də bu hüquq mühafizə orqanlarının, məhkəmə orqanlarının çətin vəziyyətə çatır. Çünki standartlar cəmiyyət tərəfindən normal qarşılanmır. Yəni ədalət hamı üçündür və məsuliyyət də hamı üçündür. Amma görəndə ki, məsuliyyətdə imtiyazlı olan şəxslər var, personlar var və bu məsələ artıq cəmiyyətdə güvəni azaltmış olur. O baxımdan da biz həbsi hədəf kimi götürməməliyik. Mədəniyyət Nazirliyində oldu, başqa yerlərdə oldu. Nə oldu? Mədəniyyət siyasətində bir ağıllı yol izləndimi? Yox. Yerinə gələnlər ondan ağıllı mı hərəkətlər etdi? Yox. Amma korrupsiyonların sayı azaldı kimi düşünürsünüz? Bilirsiniz, korrupsiyonların sayı niyə azalır ki? Korrupsiyonların sayı biraz da biri-biri tutulur, sistem özü yeni bir korrupsiyoneri yetişdirir. Biz elə eləməliyik ki, bunun kökünü kəsək. Yəni, indi biz son vaxtlar tez-tez bu gənc kadrların vəzifəyə çəkilməsi müsbət bir tendensiya kimi təbii ki, qiymətləndiririk. Biraz daha o azğınlaşmış, daha çox cəmiyyətin müəyyən dərəcədə o problemlərinin həllinə maneçilik törədən məmurlardan təmizlənməli normal baxırdıq. Amma indi görəndə ki, həmən sahələrə qoyulan müəyyən kadrlar ondan da pis ənənəni davam etdirirlərsə, yaxud da deyək ki, biz əgər müəyyən dərəcədə məktəblərdə problemlərdən danışırdıq, amma indi də əgər söhbət gedirsə ki, adi bir orta liseyə qəbulun qiyməti 2000, 3000-dir, 10.000-ə qədər qalxır, yaxud da deyək ki, hansısa bir direktor təyinatında hansısa bir vəsait söhbəti gedir, hələ bunu biz indi fakt olaraq səsləndirmirik, amma cəmiyyət elə belə heç kim çörəyi qulağına yemir, hən azı prosesləri görür. Onda artıq müəyyən dərəcədə bu proseslərin yaxşıya doğru dəyişməsinə yaxud da nələrsə nəticələr ortaya qoymasına inamı azaldır. Bir də əsas məqsəd ölkə prezidentinin də xüsusi olaraq hər tədbirdə irad olaraq səsləndirdiyi fikrin nəticəyə varmasıdır. Yəni, nəticə odur ki, rifah yaxşılaşmalıdır. Necə ola bilər? Əgər bugün qazi gəlib binanın qapısını sındırırsa, bu yaxşı hal deyil. Yəni, qanundan kənar hüquqa zidd davranışdır. Amma onu məcbur eləyən səbəb nədir? Bu səbəbi ortadan qaldırmaq üçün fədakarlıq eləyən məmur zümrəsi yoxdursa, bu bir problemdir. Yaxud da indi biz tez-tez deyirik, filan qədər 60 min iş yeri açıldı, 70 min iş yerin qiyməti nə qədərdir əmək haqqının, verilən pulun 250 manat, 300 manat. Ya bu 300 manata indi gedin görün, hansı məmur dolana bilər, hansı məmur normal 2 günlük yaşamı deyil. İndi üstəlik də vətəndaşa əziyyət vermək üçün bilet qiymətini də, başqa məsələləri də qaldıranda bəhanə tapa bilmirsən ki, yaxşı, sən tutaq ki, bir Naxçıvana bileti eləyirsən 60 manat. Deyirsən ki, rentabelli deyil. İstanbul da rentabelli deyil. Paris də rentabelli deyil. Necə olur? Gürcüstanda ondan 10 dəfə ucuz olur. Sən baha qiymətə niyə bunu qaldırsan? Demək, sənin məqsədin vətəndaşdan bu pulu çıxartmaqdır. Korrupsiya yolu ilə hansısa mənimsədiyin vəsaiti, yaxud da borçlu olduğun vəsaiti vətəndaşdan çıxardırsan. Amma hansı vətəndaşdan çıxardırsan? 30 il blokadada qalan, 30 il blokadada qalan, bir 5 uşağı ilə, 3 uşağı ilə bir ananın pensiya
məvacibinə görə dolanmağa məhkum olan uşağın pulundan çıxırsan, o bəlkə müalicəyə gəlməlidir. O neynəsin? İki, bir ailə gələndə 60 manatdan 5 nəfər gələndə 300 manat eləyir. 300 manat bir ailə büdcəsi üçün nə deməkdir? Ona görə də biz bu, həm də biz bir şeyə baxmalıyıq, Sevinç xanım. Biz Azərbaycan dövləti, bir insanlar indi bir qürurlu bir həyat yaşadılar da, torpaq azad olandan sonra. Fəxr eləyirsən ki, ölkə prezidenti gedir, bayrağımızı qaldırır və oradan bir öhkəm demək, mesajlar verir, bəzən hədəliyir. Əvvəllər biz bu ruhda axı yaşamırdıq, indi biz bunun qürurunu yaşayırıq. Amma indi həm də Azərbaycan vətəndaş görməlidir ki, Qarabağ savaşından öncəki rifahı ilə, yaşamı ilə sonraki yaşamı fərqlənir. Bəli, çətinlik var, bərpa var, başqa məsələlər var, ora pul xərclənir, hamısını cəmiyyət başa düşür. Amma bunu açıq şəkildə cəmiyyətlə dialoqa keçmək lazımdır. Məmur dialoqu olmalıdır. Niyə nazir, məsələn, şəhid anası dedi, getməlisən qapısına, şəhid anasının qapısına getməlisən, problemi ilə maraqlanmalısan. Hamının problemi ilə maraqlanmalıdır ki, niyə bu intihar olmalıdır, niyə bu insanlar deyək ki, müəyyən sıxıntı içində gedib hansısa dövlət orqanının qapısını sındırmalıdır. Yəni buna yol verməmək üçün qabaqlayıcı addımlar atmağı məmurların öz əlindədir, bunu edə bilərlər. Doğru. Niyə Nəcməddin Sadıqov müpəmi həll olunmur bu ölkədə fikrinizcə? Tamaşaçılarımız da bu sualı verirlər. Açıq bu məsələdə mən Rusiya faktorunu çox əsaslı görmürəm. Nə baxımdan görmürəm? Çünki siz Azərbaycan Respublikası Prezidentinin cəsarətli addımlarını yəqin ki, müşahidə eləmişsiniz. Rusiya agenturasına aid olan insanı da şəbəkələri. Lazım olanda o şəbəkəni də dağıtmağın üzərinə gedə bilir. Lazım olanda başqa qonşu ölkələrində bu şəbəkəsinin üzərinə gedə bilir və Azərbaycanın müstəqilliyini təhdid edən hər hansı bir addımın qarşısında bəyən bir qətiyyət nümayiş etdirə bilir. Bu çox önəmli amillərdən biridir. Əvvəllər bəlkə bir 10 il, 15 il qabaq belə bir faktor Azərbaycanda təsir edici gücə malik idi. Yəni, bunu toxunmayaq ki, bu belə olmaq. Sadəcə bu, hansısa bir görünməyən bir imtiyaza malik bir şəxslərdən söhbət gedir. Bəzi hansısa bir marağın təmsilçisi olaraq, hansısa bir imtiyazın təmsilçisi olaraq, hələ ki, bir sıra insanlar ədalət mühakiməsindən yayına bilirlər. Amma bəzən dövləti bu hallar zədəliyir. Dövlətin ədalət məsələsinə güvəni zədəliyir ki, yəni bunu tutmaq olmaz, amma mənim tutmaq olar. Bunun yaranı artıq o fikirlər ki, artıq zədələnir mənim. Bəli, bunu bir neçə MTN nümunəsi olsun, bu Müdafiə Nazirliyi nümunəsi olsun, burada üzə çıxdı. Və bir də ikinci də elə bir sahələr var ki, orada vurulan zərəri sonradan yeni bir nəsil gələr, onu kompensasiya eləyər. Mədəniyyət sferasıdır, başqa sferalar. Amma elə sfera var ki, bax orada, mən həmişə bunu söyləyirəm, hərbi və təhsil sferasında vurulan zərbəni sonradan 10 illə, 20 illə, 30 illə düzəltmək mümkün deyil. Amma adam rahatca yedi, ağzını da dəsmalla sildi, çıxdı getdi keyf eləməyə. Sonra keçmişdə bunun qoyduğu mirası təmizləmək, zibili təmizləmək mümkün olmur axı. Ona görə də biz bu məsələ üzərində əslində elə bir qətiyyətdə durmalıyıq ki, ordu məsələsi artıq müqəddəsliyini yalnız bizim ritorikada, pafosda özünü göstərməsin. Gerçəkdə göstərsin. Adamlar bilsinlər ki, orduda həqiqətən də çətinlik var. Bütün ordularda çətinlik var, ölüm riski var, silah varsa ölüm. Amma orduda ədalətsizlik deyilən bir anlayış olanda ölkə çökür. Ölkə böyük bir zərbə alır. Bir dənə tərtər hadisəsi məhz bu orduda olan həmən ədalətsizliyin bir görüntüsüydü. Və bu ədalətsizliyi ortadan qaldırmaq üçün əməli addımlar atılmalıdır, göstərilməlidir ki, bunu eləyən insanlar bugün yenə də onun həm də istintaqını aparan insanlara çevrilirlər. Maraqlıdır, onda kim öz günahını örtbastır eləməyəcəkdir? Buna garantiya var mı? Heç kəs ifşa etməyəcək özünü. Ona görə də bu məsələlər üzərində ciddi düşünmək lazım ki, dövlətin imicindən söhbət gedir, vətəndaşın güvəndən gedir və həm də o güvəndən gedir ki, baxın, mən bir-iki söhbətdə söylədim, bəzən bizdə tarix və başqa məsələlərə baxış qoyulur. Mən artıq o fikirdəyim ki, Azərbaycanda hər bir məsələyə baxış iki istiqamətdə olmalıdır. Bir, Qarabağ savaşına qədərki dövrdə olan tarix, mədəniyyət, başqa demək, və s. elementlər. Bir də post-Qarabağ
savaşı dövründən sonraki vəziyyət. Biz bu iki mərhələni bir-birindən fərqləndirməliyik. Biz ya o mərhələnin yazıqlığını vücudumuzda, ruhumuzda daşıyaraq gələcəyə aparmalıyıq və bugünün uğurunu da onda qiymətləndirə bilməyəcəyik. Bir də var, biz o mərhələnin negativlərindən qurtularaq yeni dövrün adamları kimi həm də yeni münasibətlər formalaşdırmalıyıq. Bu korrupsiya baxışda da olmalıdır, idarə etməyə baxışda. Baxın, indi idarə etmə dəfələrlə deyirik. Bu boyda rayon Azərbaycana nə ehtiyac var? Bu boyda rayon mexanizmi artıq bir sürü bürokratik bir mexanizm. İcra hakimiyyəti deməkdir. Əhalini sıxır icra hakimiyyəti. Əlbəttə, bu rayonlar birləşdirilməlidir. İqtisadi rayonlar 14 rayon müəyyən eləmədiniz. Elin 28 iqtisadi rayon. İqtisadi rayonun başında da, indi Qarabağı da qatın ora, çünki da geniş bir maşdabda götürürsə, elə reform keçirilsin. Referendum keçirilirsə, indi baxın, biz onu təklif verəndə deyirik, bələdiyyələr Milli Məclisə hesabat verməli. Niyə? Fərqli prosedurla seçilən qurum necə Milli Məclisə hesabat verə bilər? İndiyə qədər də verməyibdir. Demək, konstitusiyaya salmışıq, referendumda keçmişik. Demək, bunu, bu maddəni gündəmə gətirən bir hüquqşünasları sorğulamaq lazım ki, sizin hüquqi biliyiniz yetərlidir mi bu ifadəni burası almışsınız? Necə, hesabat necə versin? Verdi, mən bəyənmədim bələdiyyənin fəaliyyətini. Bələdiyyəni mən istefiya göndərə bilərəm? Yox. Kim göndərə bilər? Şey, ona səs verən seçici göndərə bilər. Demək istədiyim odur ki, bütün bu mexanizmlər yenidən baxılmalıdır. Biz yeni dövrün ya Azərbaycanlısı olacaq, ya da biz köhnə dövrün yenə də qalıqları ilə necə ki, indi 100 il, 200 il onların cəhalətini, nadanlığını özümüzlə daşıyaraq bu gündə hələ təmizlənə bilmirik. Avropa dəyərlərinə, müasir, modern dünyaya uzlaşa bilmirik. Yenə də bir təsəvvür eləyin ki, hansı axmaq demək, insan pul verər ki, uşağım instituta girsin. Hansı axmaq pul verər, hansı məmləkətdə bunu eləyərlər? Bunun ancaq şərq məmləkətində eləyərlər də. Yəni, bu uşağın savadı yoxdursa, bu demək, nədir, bu peşə öyrətməlisən də, bir şeyə alışdırmalısan ki, bu çörək pulu qazansın da, 5 il boşuna qız uşağını, oğlan uşağını məktəbdə elə-belə avaralanmaq üçün göndərən cəmiyyətin dəyərləri nə ola bilər? İçəridən çıxanlar, əffə düşənlər də çıxan kimi öz pullarını, öz əmlaklarını, hansılar ki, müsaidə olunmuşdur, onların geri qaytarılmasını tələb edirlər və bir çox halarda da nail olurlar. O zaman harada qaldı ədalət? O zaman bu şov ki, biz gördük, həbsləri və s. və əlaxırı, Mövlam Şəxəliyev məsələsi gündəmdədir, hələ cəzasızlıq hüküm sürür və s. və əlaxırı. O zaman biz bu şovunun şov olduğuna, bunun şov kimi təqdim olunmasına öz etirazımızı bildirməliyik. Çünki dediyimiz kimi həbs olunanlar, əmlakları geri alanlar belə o əmlaklarını özlərinə artıq geri qaytara bilirlərsə, bundan sonra nəyisə dəyişəcəyini ümidimiz də yoxdur. Bu təkcə həbslə bağlı deyil. Diqqət edirsinizsə, əmək pensiyaları və hərbçilərin pensiyaları ilə bağlı məsələdə problem nəyin üzərində gəlir çıxır? Bir də əlilliyin müəyyən olunmasında. Tutaq ki, bu 100%-li şkalayla götürsək, bir 40% qanunsuz özünə pensiya düzəldi, əlillik düzəldi və 60% isə haqqı çatır buna. Sən bütövlükdə bu 100%-in problemi kimi bunu götürə bilməzsən. 40%-i tapıb, onun əllini, onu ifşa edib, onun məsələsini. Sən birdən-birə götürüb, yüzü də ləğv edirsən və sonra deyirsən, gəl təzdən səhə yoxluyuram. Bu artıq adam 6 ayla, 7 ayla bu təqaidi almırsa, bu 50 üçün müavinəti almırsa, bu acından ölməlidir də, bu neyin əməlidir? Yaxud da məsələn, hərbçilərin pensiyası, bəli, ədalətsizlik orada da var, müftəxor, ömrünü ancaq Bakıda, onun bunun himayəsində xidmətdə keçirən hərbçi ilə, tər-tərdə, coranboyda, döyüş bölgəsində, ağır şərtlərdə, Beyləqanda, Ağdamda, o sıxıntı içində 5 il, 10 il, 15 il xidmət edən hərbçinin fərqini müəyyən eləmək lazımdır. Yəni, sən onun çox vəsait aldığını düşünərək bunu azaldırsansa, bu az vəsait alan, onsuz da çölün biyabanda xidmət keçən, ailəsi çox vaxt ailəsindən ayrılmalı olan, uşağın doğru normal təhsil almayan, təsəvvür edin, bir Bakıdakı təhsillə, rayondakı təhsil eynidir. Adam 10 ildir orada xidmət göstərir, uşaq orada təhsil almalıdır. Bir yerini dəyişirlər, tərtərdən getməlidir, Füzulidə təhsil almalıdır. Uşağın taleyi necə olur? Yaxud da məsələn deyək ki, digər qurumlarda da bu ədalətsizliyi özünü göstərir və o baxımdan hesab edirəm ki, bizim əsas problem
minimum səviyyədə ədalətsizliyin ortadan qaldırılmasıdır. Ədalətin bərqərar olması deyil. Hələ ona çox var. Və bu baxımdan da həbs olunan insanların da əgər əsassız olaraq və hansısa bir siyasi qərarla nə eləsə mülkü müsadirə olunursa, ya bunun da cəza çəkir də. Amma bunun mülkünün müsadirə olunması da məsələ diqqətlə alınmalıdır ki, bu korrupsiya yolu ilə əldə olunan mülkiyyətdirsə, əlbəttə müsadirə olunmalıdır. Amma deyək ki, bu bunun hansısa miras yolu ilə, hansısa bir vasitə ilə əldə olunubsa, təbii ki, məhkəmələr də bunu nəzərə alırlar. Amma sonradan bu problem çıxır ki, hardasa 1-2-3 əmlak demək qanunsuz alınıbsa, bəzən də həbs olunan şəxslərdən demək, müəyyən dərəcədə bu prosesi gerçəkləşdirən insanlar da öz şəxsi mənafeyi üçün nələrsə tələb edirlər. Yəni, bunlar da var. Yox, onun əsası da məhkəmədəki korrupsiya. Bəli. Əsası. Əgər yuxarıdan tapşırıq verilmirsə, yox, açıq məsələ adındır kəlmə. Bəli, bəli. Ya deyilməlidir o hakimlər ki, bizə deyirlər ki, qaytarın. Bəli. Ya da heç kəs, biz məhkəmə indi hüquqşünassız da siz, heç bir hakim o şeyin altına girməz. Ya rüşvət alır, girir. Ya ona tapşırırlar. Çünki öyle bir qərar girməz o məsələyə. Çünki ona negatif münasibəti verirlər. Gəlin ümumiləşdirməyək, nə baxımdan deyirəm. Azərbaycanda, məsələn, hakimlərin də problemi biz dəfələrlə qaldırırıq. Məsələn, mən təklif edirəm ki, hakimlərin maaşı 10.000 manatdan yuxarı olsun. Hakimin bugünkü maaşı 3.000, 4.000, 5.000 civarında bunun yarı pulu yanındakı işçilərə gedir. Onun maaşı azdır. Yaxud da hansısa bir deyək ki, tədbir icra eləməyə gedir. Bu hakim o az maaşına nə edə bilər? Yaxud da hakim rayonda gedibdir, rayonda işləyir. Evi hamıya verirlər 200 manata. Bu şəhərdən gəldiyinə görə 500 manata kiraya öz cibindən ödəyir. Bu necə o rayonda yeməyini, içməyini hansısa bir hərəkəti nəzərə alsaq, gəlib Bakıya ailəsinə. 10.000 çox olmaz. Başlayıb 10.000 çox olmur. Hakimə ümumiyyətlə verilən iki kateqoriya insana verilən pul itmir. Biri hakimə ədaləti qoruyacaqdır, biri müəllimə. Bacı bəy, bəlkə başqa bir sistem biz də var. Biz söhbət bizim söhbətimizdə dünyada belədir ki, bəli. Məsələn, hakim ya yüksək vəzifəli şəxs. Bəli. Vəzifəsini qurtarandan sonra, məsələn, Türkiyədə biz bunu, hələ ben böyük o inkişaf eləmiş ölkələrə qoyuram qurağa. Qurtarandan sonra ola birbaşa kifayət qədər vəsait verdir. O toplanmış hansısa o maaş deyirsə, onu toplayırlar. Məsələn, Türkiyədə mən xatırlayıram, generallar o dövrün pulu ilə yarım milyon dollarlıq ödəmə alırdılar. Onlar sığorta yani, geçir. Dövlət verir də, onu dövlət verir. Və yaxud evlərlə təmin olunurdu. Bəli. Ona görə də bizdə də bu sistem bərpa olunmazdı ki, o bilsin ki, mən öz xidmətimi vicdanla qurtarında, qüsursuz qurtarandan sonra mənim evim də yüksək səviyyədə ödəmə də olacaq bir, və s. Yəni, bunun hakim, mexanizmləri var. Hakim də bir vətəndaş yerinə qoyun. Hakimin uşağı var, orta təhsilimiz bərbat vəziyyətdə. Repetitor tutmalıdır, uşağına 4 müəllim tutmalıdır. Minimum. 4 müəllimin qiyməti nə qədər elədir? Bilirsiniz, mən indi Fazil bəy, siz də axırda, yox, siz siyasətçisiniz də. Cəmiyyətdə də bir proporsiya olmalıdır. Məsələn, 300, biri 350 manat, 310 manat, 250 manat alıb, digəri 10.000 olanda bu da bir onu, yox, onu biz qaldırmalıyıq. O vətəndaşın minimum onu da qaldırmalıyıq. 300 manatdan 1000 manatdan aşağı olmamalıdır. Şübhəsiz. Məsələn, müəllimin maaşının bizdə 400 manat, 300 manat həcmində olması təhsilin evini yıxır. Çünki dərs demir. Bəli, ac qarına müəllim dərs deyə bilməz. Ya həkim. Qayğısı olan müəllim dərs deyə bilməz, ac qarına həkim xəstəyə baxa bilməz, mesestra, o tibb şəfqət bacısı, baxa bilməz tibb bacısı buna. Yəni, bu standartlardır da, bu riskli işlərdir da. Mən riskli işlərdir, amma gəlib bir tibb bacısını tutursan ki, 5 manat niyə filandan aldın, ehtiyacı olmasa, bu niyə bunu alsın? Ya bu maaşına bir baxın, maaş nə qədər? 200-300 manatı keçmir, 400 manatı keçmir. Bu 400 manatla 3 uşağa baxırsa, bu neyin əməldir? Yəni, ona görə də korrupsiyaya yol verə biləcək şərtləri ortadan qaldırmasan olmayacaq. Hakim üçün də bu nəyə görə vacibdir? Fikir verin, adamlar məhkəməyə daha az müraciət eləməyə başlayırlar. Vəkil pulu bahalı tutmaq olmur. İddia qaldırırsan, sonra iddianın filan faizi qədər ödəməlisən. Filan faizi qədər ödəməlisən. Üstəlik də get, gəl, nə qədər proseslər. Çox adam məhkəməyə qanuni hüququnu qorumaq üçün müraciət etmir. Halbuki, kim sənə yoldan keçəndə bir pıçıldadı belə, qaçmazsan məhkəməyə. Onun üçün də o xərclər əvvəl olduğu kimi, demək,
dövlətin üzərinə qoyul, vətəndaşın haqqı və hüququnun, o cümlədən məhkəmə, mühakimə hüququnun qorunması üçün dövlət o məsələni üzərinə götürməlidir. Onun üçün də birinci hakimi yüksək maaşla təmin eləməlisən, mən indi şərti olaraq 10 min deyirəm. Yüksək maaşla təmin eləməlisən, hakimin gözü başqa yerdə qalmasın. Bax indi büdcə. Bu çox vacib. Siz bu yaxında baxıldı mı büdcəyə? Büdcəyə baxıldı, ikinci oxunuşda baxıldı. Deməli bax bu büdcə indi şükür Allaha ki 127 127 dollara yenidən artırma olacaq. Demək qalxır. 50 dollar idi. Bax indi Sevinç xanımın o dediyi anonslarda olan məsələlər də. O uşaq pulu nə ödənir? Ötən Milli Məclisdə mən məsələ qaldırdım. Niyə onkoloji xəstələr sosial sığortaya, icbari tibbi sığortaya daxil edilməsin? İstəlik onkoloji haqqındakı qanuna görə bu dövlətin üzərinə düşür birbaşa. Bu da həmin bu dövlət sığorta sistemi. Təsəvvür elə ki, dərman sektoru ilə də bağlı. Siz təsəvvür eləyin ki, mən bunu açıqca Milli Məclisdə söylədim ki, bir Türkiyə səfərə gedirsən, bir tədbirə. 10 nəfər minimum sənə resept verir ki, Türkiyədə. Siz niyə görə? 10 dəfə yox, 20 dəfə bahadır. Burdakı yox, baha yox. Keyfiyyət məsələsi də bir tərəfdə. Baha yox, baha cəhənnəm, bahanı ötüşürər. Bilirəm də, orada gedib indiqrentlər azaldırlar. Demək ki, burdakı dərman tərkibi ilə 10 dərman. Demək, burada dərman kiminsə monopoliyasındadır. Kiminsə arxayındır ki, mən bu dərman filan komponentlərini cəzalandırmayacam, şikayətdə olsa. Və mənə də heç kimi qanunun gücü çatmaz. Ona görə də cəhənnəmə get, hardan tapdı bu dərmanı al, gətir. Hətta bəzən o dərmanı alıb gətirirsən, burada müalicə olunmağa deyir yox. Sən bizdən dərman almalısan. Necə almalısan, həmən dərmanı gətir burada rəsmiləşdirək, təzdən ora verdiyin miqdarda pulu ver, öz dərmanı buradan al. Bu biabırçılıqdır və ona görə də bizim yox, hər şeydən biabırçılıq demək, cinayətdir. Yox, cinayət indi başqa şey. Cinayət. Həm də sağlamlığa cinayətdir, deyilmi? Cinayətdə biraz mənəvi tərəfi başqadır. İnsan cinayət törədir, xarakterdir filandır. Biabırçılıq odur ki, cəmiyyətin içində müəyyən bu sahələrə baxan insanlar normal yekə-yekə gəzə-gəzə həm də cəmiyyətin insanının bu sıxıntı son andıq o qəpeyinə göz yumurlar, göz tikirlərsə, bu böyük bir problemdir. Və biz ona görə də nəyə gətiririk ki, bax, uşaq pulu məsələsi, uşaq pulu məsələsinin həllini deyirik, hamıya verilməlidir. Uşaq pulu iki kateqoriya bölünür adamlar. Birinci kateqoriya anlayır ki, uşağın sağlamlığı, idmanı, səhət, bütün təhsili üçün pula ehtiyac var. Ananın, atanın gəliri buna kifayət edir. Bu uşaq pulu mütləq verilməlidir. Fazıl bəy, o texniki məsələdir. İkinci kateqoriya. Bu məsələ qabillənmək lazım. İkinci kateqoriya. 50% əhalinin çox hissəsi az təminatda olduğuna görə fikirləşir ki, uşaq pulu versələr, o uşağı xərcləyəcək pul kimi baxmır. Özünün istehlak eləyəcək pul. Yox, insaf olsun. Hansı ananın birinci istehlakı uşağıdır. Amma ərzaq alacaq. Mebel almaq. Yox, mebel almağa. Qardaşım, başqa şey almağa. 50 manata nə mebel? 50 manat məsələsi deyil. Biz nə etməliyik? Bu 50%-in. Özəl sektoru inkişaf elətdirməlisən ki, bu 50%-in maddi təminatı yüksək olsun ki, o alınan uşaq pulunu həqiqətən də uşağa Norveçdə nə edirlər, Finlandiyada nə edirlər? Finlandiyada dövlət uşağa günlük, tutaq ki, 20 euro pul ayırır və uşağa hara xərcləməyini öyrədir. Hara xərcləyəcəyini bildirir ki, bu kitaba verə bilərsən, dəftərə verə bilərsən. Bu da həm də bir tərbiyəvi yolu var. Azərbaycanda əsas problem nədir? Əsas Azərbaycanda pul qazanmaq problemi yoxdur ki, bunu xərcləmək problemi var. İnsanlar böyük bir vəsait əldə edirlər, ya az vəsaiti hara xərcləyəcəyini çoxsu bilir. Bu texniki məsələdir, razıyam, mən o problemlər var. Bu təkcə uşaq buna göz deyilmək olmaz. Bunu birinci növbədə bütün rentabelli olmayan məsələləri özəlləşdirməlisən. Bax, deydim, bu Gəncədə, Sumqayıtda. Elədilər, ay Fazil. Bütün zavodlar özəlləşir. Ay Fazil. Amma işdəndir. Bax, gözəl bir güya təklif. Mənim ən çox az saylı partiyalardan, belə deyək də, olan partiyalardan biri, mən ən azı bir 40, istər səhiyyədə, istəyir təhsildə, istər bu sosial, demək, təminat sahəsində, müdafiə sahəsində və digər başqa sahələrdə, mən bir 30-40 kifayət qədər inandığım kadr verə bilərəm ki, istifadə edin imkanlarına. Yəni, əminlik verə bilərsiniz. 100% İşdən çıxmış karusel. Sizi inandırıram ki. Ətrafıza yığıb. Yox, 100% Mən belə tam əminlik deyirəm. Azərbaycanda mümkündür mü? Mən dediyimin də məsuliyyətinin də fərqini deyirəm. O cümlədən mümkündür. O cümlədən Fazil bəyin partiyasında, o cümlədən digər partiyalarda
Bunu eşitsinler. Ama ondan yaxşı yolu Pənah bəy yenə də deyirəm. Referendumda dəyişiklik eləyib. Dəyişiklik eləyib. Maraqlı dəyişiklik. Sadəcə dəyişiklik eləyib. O da bir yoldur. Sadəcə dəyişiklik eləyib. Proporsional seçki sisteminə keçilməklə. Birinci addım, vacib addım. Bir etimad mühiti yaradılmalıdır. Partiya demokratiyasının inşaatı. Tamam, mən də bu partiya, siz bilirsiniz, partiya məsuliyyəti ilə fərdi məsuliyyət ayrı bir şeydir. Parlamentdə əgər ayrı-ayrı partiya formatında seçkilərdə iştirak edib, seçkini qazanıb, 5 səs, 10 səs yuxarı iştirak edəndə hər kəs özünün partiya proqramı ilə, partiya ekipi ilə, kadrları ilə iqtisadi sahədə, sosial sahədə bir baş işlədib, bir proqramla ortaya çıxanda onda artıq parlamentin də səviyyəsi tamamilə doğrudur. Yəni bununla mən diskussiya edirəm vaziyyət. Artıq onda hətta hakim partiyanın özünün belə diqqət edirsinizsə, hüquqşünas defisiti var, iqtisadçı defisiti var. Halbuki partiya modeli ilə seçki olanda alab çoxluğu qazanmışsan, 70 yer sənindir. Sən məcbursan ki, bu 70 yeri demagoji keyfiyyətə malik olan 60 nəfərlə doldurmayasan, 10 nəfər ilə xarakteristikada ola bilər. Amma qalan 60 yeri ixtisaslaşmış insanlarla doldurasan ki, sən orada həm də bir partiya, hakim partiya olaraq özünün yüksək təqdimatını verə bilərsən. Bu, önəmlidir Azərbaycan üçün. Ona görə də biz bu, indi hansısa bir gələcəkdə referendum keçirlərsə, mənim fikrimcə bu bələdiyyə məsələsi üzərində xüsusi durmalıdır. Bir də partiya məsələsi. Partiya demokratiyası azacıq olandan sonra onda ölkədə koalisyon mədəniyyətə də başlamaq olar. Nədir? Deyək ki, ikinci yeri tutan partiya, tutaq ki, hakim partiya ilə bəlli bir vəzifələrdə bəlli bir postların bölüşdürülməsi və orada da məsuliyyəti onunla bərabər bölüşməsi prinsipini. Yəni konseptual baxımdan desuslardan biri, mənim Fazil bəy də deyir, mən də neçə müddətdir deyirəm ki, ciddi desuslardan biri siyasi partiyalardır. İndi bu 2020-dən ki, bu siyasi partiyalarla hakimiyyətin diyaloq adlandırdığı, siyasi diyaloq adını qoyduğu, hətta prezident səviyyəsində mən bu mandatı vermişəm və mənim mandatımla bu diyaloq aparılır ki, deyilir ha. Yo, bu resurs, elə, bu sona, bu sona çat, bu özünün məntiqi sonluğuna doğru daim progresiv şəkildə arta-arta, dərinləşə-dərinləşə, genişlənə-genişlənə davam eləməlidir. Yaxın zamanlarda da siyasi partiyalar haqqında çox ciddi resurslardan deyilsin. Fazil bəy, çox maraqlı bir nüans var. Yeri gəlmişkən tamaşaçılarımız bizi hədsiz dərəcədə həssaslıqla izləyirlər və hər iki platform üzrə 2000-ə yaxın tamaşaçımız var, bizi canlı-canlı izləyir. Bazıları da yazır ki, Fazil bəy təşəkkür edirik. Bayaq bir şərh var idi ki, dərman monopoliyası ilə bağlı danışır, bunu demək ictimailəşdirir, amma Milli Məclisdəki demək kreslo dostlarından da bunu soruşa bilər və məsələn Kəmaləddin Qafarov var, o dərman monopoliyasına nəzarət edir. Bir çox monopolistlər ilə Milli Məclisdədir. Axı biz bunu cəmiyyət olaraq bilirik. Niyə bunu işıqlandırmır Fazil Mustafa? Ki bir çox məsələlər elə Milli Məclisdə həll olunsa gəlmişəm, Fazil bəy bunu aydınlıq gətirəcək Seyid xanım. Xaricdən gələndən deyil, narkotik falan soruşmurlar. Dərman gətirirsən, gətirmirsən. Gör nə qədər güclüdürlər ki, hətta bu xaricdən gəlib gedən ki, bu aeroportda və indi əsas havalimanındadır. Ən ciddi məsələ dərman gətirilməsin deyə aparılan yoxlamalar. Monopolizm və dərman. Bir də kitabı da yoxlayırlar. Dini kitabı yoxsa yox. Əslində bunlar bu qadağalar ortadan qalxmalıdır və imkan yaratmaq lazımdır ki, özün əgər təmin edə bilmirsənsə dərmanla. Mən ona görə bir tezis attım ki, bir millət, bir dərman, iki dövlət. Yəni Türkiyənin dərman sənayesini birləşdirək də Azərbaycan. Axırda xahiş edək bizə bu Türkiyənin əlaqələr məsələsini, Şuşa bəyannaməsinin bir illiyi gəlir. Bir böyük beynəlxalq konfransda planlaşdırılıbdır. Yəni sizə də məlumat verilibdir. Bu bir çox çıxış yollarından biri çox mühüm məqama toxundu. İnteqrasiyanın bu sahədə dərinləşməsi. İndi biz ona bir bazə toxunarıq. İcbari sığorta sahəsində. Necə ki biz lazımlı lotereyanı verdik dəmir öyrən şirkətinə. Ki onlar idarə eləsin və orada da pul qazandırsınlar. Yəqin nə dərəcə qazanacaq, qazanmayacaq bilmirəm. Amma birləşdirdik də az lotereyanı. Gördük ki, özümüzdə bunu geniş areal olaraq geniş yaya bilmirik. Və dərmanı da elə eləmək lazım. Sonra icbari tibbi sığortanı eləmək lazım. Əmək bazarını eləşdirmək lazım. Əmək bazarını, tibb sistemimizi, qardaşlıq nəyə deyirik? Qardaşlıq təkcə şuar deyil ki, qardaşlıq qardaşın əlində olan müsbət resurslar, imkanlardan digər qardaşın yararlanması demək. Necə bizim neftimizdən, qazımızdan tranzit yolu kimi Türkiyə yararlanır, sevinirik, qardaşımız yararlanır. Eyni şeydə Türkiyənin də irəlidə olduğu bütün mövzulardan Azərbaycan yararlanmalıdır. Çap, nəşriyyatda, başqa sahələrdə biz bir yerdə bazarımızı inkişaf elətdirməliyik. Hələ bu sosial təminat və sığorta məsələsi mütləq birləşdirilməlidir. Bizdə indi deyirlər ki, konkret kimlərisə məsələsini demək. Konkret Azərbaycanda
bütövlükdə ayrı-ayrı adlarla məsələ çözülmür. Azərbaycanda derman monopoliyası deyə bir şey var, deyilmi? Yəni adlar kimindən sahalanan, məsəl üçün o nəinki dərman monopoliyası, xəstəxana monopoliyası da var. Hamısı monopoliyadır. Tibbi sığortanın elə işləməsinin səbəbi həm monopoliyadır. Biz bunu nəyə götürməliyik? Əsas odur ki, bizim edə biləcəyimiz nədir? Biz deyək ki, hansısa bir qışqırıqçılıqla, hay-küçülüklə, məsələn, həllinə inanan adam deyiləm mən. Və fikirləşirəm ki, hər hansı bir fikir səslənəndə onun arxasında təklifin gəlməlidir. Təklif gələndə qarşı tərəfdəki əlində hər imkan var. Amma etiraz edəcəklər ki, qazilərin ötən həftə problemi hay-küylə oldu, amma həll olundu. Yox, hay-küy başqa. Qazinin emosiyasını hamımız anlamalıyıq. Şəhidin emosiyasını anlamalıyıq. O hay-küy deyir ki, o mübarizədir. O mübarizədir. Özlə ki, qazinin də içində əslində onların da boynuna düşən məsuliyyət nədir? O adı daşımağa layiq olmayan, o addan su istifadə edənlər də onlar özləri müəyyən dərəcədə çıxdaş eləməlidirlər ki, o adın ülvülüyünə, o adın şəhid ailəsinin ülvülüyünə, qazi adının ülvülüyünə xələl gəlməsin. Yəni, bundan bir xüsusi bir dələduzlar var ki, bu addan da o daha çox təvəzzükkar qazini axtarmaq lazımdır. Bəzən biz hansı pulu hansı dilənciyə veririk, yaxamızdan yapışan dilənciyə veririk. Amma orada acından ölən, sakit, bir şey imkanı olmayan, keçmiş bir müəllim ya başqası var, onun halı ilə maraqlanmırıq. Əslində biz gerçək qazinin, həqiqətən xidməti olan insanların halı ilə daha çox maraqlanan bir sistem. Mən bizə nə ehtiyat edirəm? Onu çeşiddəsə ziyan olaraq gedəcək. Ya necə çeşiddəmək olar? Mən deyim sizə, bunun üçün də QHT-nin qabağından bu xovu götürməlisən. Qoy qrant alsın, haradan ara alsın. Qardaşım, bu ölkədə təhlükəsizlik xidməti var. Kim xaricə işləyəcəksə 5 dəqiqə nə var ki burada? Bir dənə WhatsApp yazışması ilə tutarsan da. Güya o qadağa var, işləyən yoxdur ki. Buna imkan ver ki, bu qrant alsın. Bu müəyyən layihələr gerçəkləşdirsin və deyək ki, bu konkret bir rayonda yaşayır. Məsələn, Bakıxanov qəsəbəsində. Bunun burada layihəsi var. Bu bilir ki, bu rayonda 20 qazi var. Bu 20 qazini artıq bu tanıyır. Dövlət amma o zirvədən o 20 qazinin hər günkü durumunu görməyə bilər. Əmək və əhalinin sosial müdafiəsinə bunu görməyə bilər. Demək, konkretləşdirmək üçün aşağıdakı vətəndaş fəallığını, təşəbbüskarını canlandırmaq lazım. Bunu canlandırsan, inanın ki, problemlər də azalacaq. Ona görə bələdiyyə çox önəmlidir. Məsələn, siz də təsəvvür edin ki, bələdiyyə reklamı yox heç yanda. Bələdiyyənin kanalizasiya işinə buraxmırsan, bələdiyyənin kommunal işə buraxmırsan, heç bir şeydə bələdiyyə yoxdursa, indi bu bələdiyyə sədri nə etməlidir? Gələn pulu da, büdcədən dotasiya ilə verilən pulu da sosial sığorta adı ilə alırlar və sələn maaş verə bilmir. Orada yazı yazan qıza maaş verə bilmir. Siz Şuşa müqaviləsindən bağlı son sualımı verim, çünki Şuşa müqaviləsinin il dönümü gəlir və bu münasibətlə bildiyim qədərilə müxalifət partiyalarda daxil olmaqla Şuşada böyük bir tədbir keçiriləcək. Siz də dəvət olunmuşsunuz bu tənahdə? Yox, tədbirin adı beynəlxalq konferansdır. Təşkilatçılar, mən başa düşdüm bu demək dəvət namədən ki, Türkiyənin hakim demək, AK Partidir. Burada da hakim parti olan Yeni Azərbaycan Partiyasıdır. Və demək, Şuşa bəyannaməsinin bir illiyi münasibəti ilə Türkiyə-Azərbaycan strateji müttəfiqliyi regionun və Cənubi Qafqazın əsas stabillik və təhlükəsizlik qarantıdır. Təxminən bu cürdür. Ola bilsin ki, bəzi yanlışlıqlar olsun, amma mahiyyət bundan ibarətdir. Və hesab elə mühüm bir tədbirdir. Biz də iştirak eləməyi planlaşdırırıq. Dəvət almışsınız mı? Dəvət almışsınız mı? Dəvət almışıq. Elə bu da siyasi mədəniyyətin bir yüksək formasıdır. İlk dəfədir olacaqda belə bir formasıdır. Bütün siyasi partiyalar, yox, burada belədir. İndi iki hakim partiya bunu təşkil edir. Təşkilatçı olardı. Amma bütün siyasi partiyalar prezident administrasiyasında müəyyən koordinatorluğu ilə bu tədbirə dəvət olunublar. Bu, yaxşı bir haldır. Nə baxımdan? Siyasi partiyaların həm rolunun qabardılması baxımından, həm də ki, orada bir normal bir siyasi diskusiyanın aparılması üçün... İndi hələlik ki, mən proqramı sözün doğrusu almamışıq, hazırlanır yəni ki... Amma gedəcəksiniz, amma okey verirsiniz. Mənim iştirak eləmək, demək... Olsun, sən həmişə proqramdan kənar çıxış edirsən, imkan yaradar. Əlbəttə ki, yəni heç şübhəsiz ki, demək, məmnuniyyətlə mən də çıxış edərəm orada öz fikrim bu mövzu ilə bağlı, amma təşkilatçılar təbii ki, hansı demək... Söz verməsələrdə çıxış eləyərsən, heç bir problem yox. Alarıq söz. Qaldı ki, mən dedim, burada çox mühüm sonda bizim gəldiyimiz, çox mühüm saydığım bir fikir səsləndi. Fazil bəy onu belə
toxundu, mən də davam elədim. Ən ciddi resurslarımızdan biri müəyyən məsələlərdə Türkiyə və Azərbaycanın resurslarının birləşməsi, siyasi resursların, hərbi resursların, mənəvi hətta resursların, iqtisadi resursların. İndi vaxtı gəlib çatmış məsələlər var da, indi buradan biz səsləndirə bilərik bunu. Demək, vahid silahlı qüvvələr, söhbət, məsəl üçün, vahid komandanlıqlı silahlı qüvvələrin yaradılmasıdır. Heç bunu vaxtı gəlib çatmış məsələdir. Vahid valyuta məsələləri bu Türk dövlətləri birliyinin yaxın ki gündəmə gəlibdir. Əmək bazarı daxil, söhbət təkcə bu ticarətdən getmir. Əmək bazarı daxil vahid bazarın yaradılmasıdır. Və demək hüquq sisteminin unifikasiyasıdır. Çox vacib bir məsələdir. Çünki işlənir bu məsələlər. Yerə gəlmişən qeyd edim ki, bu Qırğızstanda iyunun demək 23-ü 24-ündə biz Qırğızstanda Türkmanın tədbirinə qatılacağıq. Sesiyasına və orada keçirilə, orada vahid hüquq sistemi ilə yani, bağlı orada yani bu artıq yəni bu sözü qoyub öbürünə getmək, məsələn, o bayaq bir biabırçılıq sözünü işlətdi. Bəli. Mən iddia edirəm ki, məsələn, quruluş Osmanlıdakı dil var ha, o filmin dili. Serialdır. Onu bizim kənddə Osman başa düşülməsi İstanbuldakı o sosiyete cəmiyyətində daha yaxşı başa düşürlər. Onu tərcümə eləmək olar, dublyaj eləmək olar, o rüsvayçılıq. Bax, bir abıçılıq odur. Yəni biz, mən bir daha təkrar edirəm, orada səslənən dil öz və öz bizim Azərbaycan türkçəsinə daha yaxındır, nəinki deyək ki, İstanbul ləhcəsinə. Ya dublyajda da pul var axı. Siz axı iqtisadi baxışla yanaşın. 180 milyonu xərcləyə qutarandan sonra deyirlər ki, hə, odur ki, yəni bu çox ciddi bir resursdur və bundan əlavə bütün bunları deməklə yanaşı. İnşallah bax bu yaxınlarda Laçın dəhlizinin o yeni marşrutu deyilir. Ümumiyyətlə o Laçın dəhlizi məsələsini mümkün qədər tezadan qaldırmaq lazım. Bizim ərazimizdə dəhliz falan ola bilməz başqa bizim suverenliyimizi məhdudlaşdıran və biz gözləyirik ki ilin bu ayın sonunda Laçın şəhərində inşallah o marşrut istifadə veriləcəksə Azərbaycanın bayrağı qaldırılsın. O təxminən Xan kəndindəki bayraq qədər demək mühüm olan bir məsələdir. Bu sahədə Laçına xüsusi nümayəndə kimi sizin partiyadan bir nəfər göndərmək lazımdır. Orada hələ kifayət qədər Laçınlı da var, digəri biz də əsgər kimi hazırıq. Əsgər kimi hazırıq. O baxımdan da bu bir illik ərəfəsində mən bir daha təkrar edirəm, hesab edirəm tariximizin hər iki ölkənin tarixinin və bütün Türk dünyası xalqlarının tarixində çox böyük bir hadisədir və Azərbaycan Türkiyə əlaqələri o dediyimiz böyük o birliyin yaranmasının bir modelidir. Burada bir eksperiment nümunə rolunu oynayan bir məsələdir. Rusiya-Ukrayna savaşından sonra bunlar dediklərinizin hamısına perspektivlər açılacaq. Görək, məncə, savaşın yekunundan yox, heç gözləmək lazım deyil. Yox, mən nə tələsməyin tərəfdarı deyiləm, nə ləngiməyin tərəfdarı. Biraz gözləyək, savaş bitsin sonra gözləyək. Yox, məncə burada sürətlə getmək lazımdır. Mənim fikrim, o sizin fikriniz. Və burada səsləndirdiyimiz ki, məsələlər oldu. Məsəl üçün, mən hər dəfə söz vermişdim. Məsələn, Xocəsənə gedən avtobuslar, o qazilər və əlilər üçün böyük bir şəhərcik dikilibdir. Şəhid əlilər üçün, demək, qazilər üçün. Amma ən pis, ən çirkli, ən zəif avtobuslar verilir və saatdan bir gəlib gedir. O problemlərində hətta, bax, oradan başlayıram. Həlli, inşallah, mümkündür. Və mən inanıram ki, mənim burada o dediyim, bayaq dedim ha ki, biz də durmuşuq və biz də hazırıq o məsələlərdə və məsuliyyət də üzərimizə götürürük. Həm siyasi baxımdan seçkilər vasitəsilə, həm də seçkiləri gözləməyərək müəyyən siyasi sazişlərlə millətimizi... Dəvət gözləyirik. Tələb edirik. Tələb edirik. Çox maraqlı təklifləriniz oldu. Millətimizin istiqbalı, dövlətimizin istiqbalı həm mümkündür, həm lazımdır, olacaq və yenə də olacaq. Təşəkkür edirəm sizə, Fazil bəy, sizə də minnətdarlıq edirəm. Çox maraqlı və çox səviyyəli bir söhbət oldu.